diye ama yeni diyanana tapabilmişsin. Ha, sevgilisi. Salam Dima. Herkese salam. Niye bu kadar sakitsiz? Beni gördüğünüzde sevinmeliyiz. Marusya bak. Oy da Eva kaydım. Eva? Kaç ya bu zarafattı? Hepsine başa düşmürem. Diana bu ne değil? Bir şey olar. Çıkma mektepten. Ha bu sahtekarlara fikir verme. Kömeleyeceği onu mektepten kovacaksın. Kızlar beni nece kömeleyebilirsiniz? El ağırsızdı ki... Artık onu düzeltir bilmirəm. Dima onun arxasınca kaçır. On gemene gülür. O buradayken burada okuyabilmərəm. Her yolu tapa bilərik. Mektebe özünü boyayıp geldiğine göre direktora şikayet edilir. Ve görünüşü de mektebe kıza benzemir. Onu mektebden kovmak lazımdı. Kızlar her şeye başa düşürüm. Ama bunu gördünüz. Direktor ona hiç ne demir. Baxmayarıq gözünü pis taparır. Niyana bizi tərk eləmə, sensiz qala bilmərik. Ongi sırtıqlaşacaq. Hə, bu saxtakar öz qaydalarını qoyacaq. Yox, qızlar, qərar vermişəm. Artıq bu məktəbdə oxumayacam. Niyana, bəlkə fikrini dəyişə bilərsən. Niyana, xahiş edirəm. Yox, qızlar, fikrimi dəyişməyəcəm. Artıq əziyyət çəkməyəcəm. Bitti. Diana teslim oldu. Mektebi terk etti. Bir Diana'mız var idi, sonra iki Diana'mız oldu, Indiana birdi. Hoşbəxtsiniz Onge. İstəsəz hoşbəxt olabilirsiniz. Bu mektebden bir dəfəli çıxıb gedirəm. Aydındır, bitti. Diana, fikrini değiş, bu mektebi terk eləmə, xayiş edirəm. Sən olmasan bu mektep değişecek. Yox kızlar, sizə dedim ki buradan gedirəm. Sağ olun kızlar. Hələlik, Juja. Səni bıraxmaram. Juja, bəsdi. Niyana, fikrini dəyişəcəksən? Yox, qızlar, qoyun gedim. Quruşa, neyniyə? Bizdən çox az adam qalıb. Onge bizə rahatlıq verməyəcək. Hə, üstəlik Dima bu saxtakarın arxasınca qaçır. Oğlanlar da qəribədir. Nə oldu doqquza? Lady Diana getdi. Hər şey bitdi artıq. Unutmayın ki, biz məktəbdə ən yaxşılarıq və yalnız bizi itaat etməlisiniz. Ən super bizi, həm yeni Diana da superdi. Ətiyam, yeni Diana nədir? Buranın rəisi bizi. Hə, nöqtə. Juja, buradan çıxıb gedək. Bu Onge'nin üzünü görmək istəmirəm. Quruşa, razıyam. Məktəb həyatımız artıq bərbad olacaq. Bitti uşaqlar, Lady Diana artıq bizim məktəbdə oxumur. Dima, niyə bu qədər xoşbəxtsin? Bu qədər əsəbləşdiyini görmədin, sağollaşmağa da gəlmədi. Dima şok oldu. Əvvəlcə Lady Diana'nın, sonra Eva'nın, indi də Lady Diana'nın klonunun arxasınca qaçırsın. Uşaqlar, məni qınamayın. Diana'nın əkisinin Diana'dan daha süper olduğuna qərar verdim. Hə, Dima, Diana'dan daha süperdi. Yaxşı, bəsdir, daha bu barədə danışmayaq. Juja, Juja, Diana'nı yola getirmeye çalıştınız. Hı, çalıştık. Ancak hiç neyin kemiği olmadı. Zibil, bu klon ve Onge. Onlardan çok bezmişim. Nima, hoşbaxt olabilirsin. Neydi Diana'nı burada görmeyeceğim? Nima, eğer biraz satkın olmasaydın, Diana bu mektepte kalabilirdi. Kızlar, ben artık oğlanlara da dedim. Mene ağıl vermeyin, yeni Diana'nı sevirim. Kızlar, sakit olun. Ona bir şey izah etmeye çalışmağın mənası yoktu. Bu qəlbi qırıq uşaqlara bax. Hə, Diana çıxıb getdi və sakitləşdilər. Doqquza, bugün Lady Diana'sız diskoteka keçiririk. Sırtıqlaşıblar. Buradan çıxıb gedək, Onge'dən uzaq olsaq yaxşıdır. Onge, Diana'nın yerini bilmirsiniz, onu hər yerdə axtarıram ama tapa bilmirəm. Nə oldu Dima, yeni Diana'nı tapa bilmirsən? Hə, sevgilisi. Salam Dima. Herkese salam. Niye bu kadar sakitsiz? Beni gördüğünüzde sevinmeliyiz. Marusya bak. Oy da Eva kaydı. Eva? Kaç ya bu zarafattı? Hepsine başa düşmürüm. Salam Diana, haradaydın? Seni her yerde aktardım. Nima, ne axmaq sualdı? Məşğul idik. Nima, salam Diana nedir? Beni görebilmirsin? Yoxsa artık beni unutmuşsun? Salam Eva, sen gimnaziyada oxumurdun? Bizi ziyarete gelmişsin. Yox Nima, yox. Artık Diana ile burada oxuyacağım. Hə, Lady Diana'nı bu məktəbdən qovmaq için bir araya gelmişim. Bu andan itibaren bu məktəbin reisləri. Ne? Bir araya gelibler? Niye sen burada reis olacaklar? Kızlar narahat olmayın. Eva ile görüşeceğim ve her şey yaxşı olacak. Tio, beni güldürme. Onun sen ihtiyacı yok. He, ona bak, o çok güzel. Göreceksiniz.
Uşaqlar, heç nə başa düşə bilmir. Əvvəlcə kız gəlir, sonra evə qayıdır. Hə, bu dəhşətdir. İkisinə dözə bilmərik. Qızlar, Diana artıq burada deyil, öz qanunlarımızı hazırlayaq. Dima, sənin qanunun deyil, bizimkiydi. Deməli, Yana, qızlarla əlaqə qurmalıyıq. Hə, gidək. Darıxdınız, Onge. Diana, qoy çantanı götürüm. Çanta deyil, bu. Balaca pul kisəsidir. Onda onu ver. İstəmirəm. Salam, Eva. Sənsiz çox çətin idi. Bugün məktəbdən çıxan Diana o qədər arsız idi ki... Hə, məktəbi təzəcə tərk eləmişdim. Dedi ki, hamı mənə qulaq alsın. Ağa mənə. Sakit olun, qızlar. Burada artıq Lady Diana almayacaq. Hə, bu dəfə məktəbin ən süper olacaq. Ey, qızlar, bunu unudun geçsin. Burada süper olmayacaqsınız. Burada süper mən və dostum Eva'dır. Aydındır, qızlar. Hə, bufetə gedək, nahar vaxtıdır. Sizə peraşki və meyvə suyu verəcəm. Hə, mən də verəcəm. Diana, mən də nahar yeməyimi sənə verəcəm. Quruşa, görürsən, Diana və Eva yenicə gəliblər, amma Onge onların yanındadır. Hə, onlar da süper olmaq istəyirlər. Qarşıya indi ne edək? Partiyon, başqa seçimimiz yoxdur. Onlarla problem yaşamaq istəmiriksə, yeməklərimizi verməliyik. Yaxşı, Onge. Gəlin bufetə gedin. Yaxşı. Sizi də bandamıza qəbul edəcəyik. Diana, icazə ver, raketini daşıyım. Dima, eləmə. Heç toxunma mənə. Yaxşı. Partiyon, ne gözləyirsən? Gedək. Gedək. Bezdik, Gruşa. Biz də bu məktəbi tərk edəcəyik. Gruşa, bir şey eləməliyik. Əks halda burada oxumaq mümkün olmayacaq. Evaya çıpa çıps və marshmallow verəcəm. O mütləq mənə aşiq olacaq. Bu belədir. Ən mükəmməl bizik. Başa düşmədim. Niyə oturursan? Get yeməyi gətir. Yaxşı, bu dəqiqə gətirəcəm. Ey, Dima, mənim də yeməyimi gətir. Yaxşı, Diana, sənə də gətirirəm. Diana, unutmuşuq. Peraşkinə meyvə suyunu onlara verməliyik. Təşəkkürlər, Dima. Biz də peraşkimizi sizə verəcəyik. Nuş olsun, nuş olsun. Düzdür, qızlar. Mənə elə gəlir ki, belə getsə kökələcəm. Diana, bu mümkün deyil. Sən kökəlməzsən, ən gözəlsən. Eva, Diana, biz də piraşkimizi sizə verəcəyik. Hə, nuş olsun. Hə. Ey, uşaqlar, burada nə inirsiniz? Piraşkilərinizi Gruşa və Jujaya verin. Bəs də Dima, sakit ol. Biz də Eva və Diana'nın dostu olmaq istəyirik. Salam, Eva, bu hədiyələr sənin üçündür. Çox sağ ol, Artyom. Çupa çöps və marshmallow sevdiyimi hardan bilirsən? Asan oldu, bütün qızlar çupa çöps sevir. Oldu, sağ ol. Sağ ol, Eva. Qızlar, mən bir dəqiqə gəlirəm. Artyom, nə olub? Niyə Eva'ya çupa çöps və marshmallow verirsən? Yoxsa ondan yaxınlaşmaq istəyirsən? Sən nə danışırsan? Dedim, Eva'dan xoşum gəlir də. Onunla görüşə gedəcəm. Yaxşı, Artyom, görüşərsən. Amma unutma, burada ən süper olmaq üçün biz əlimizdən gələn hər şey eləməliyik. Yana, əlbəttə ki, süper olacaqsınız. Eva ilə görüşəcəm, hamı bizdən qorxacaq. Bizdə, Artyom. Mən çox doydum. Mən də. Dima çox satqındı. Bilirsən, Dima, sən Lady Diana'ya xəyanət elədin və onu bu saxta görə dəyişdin. Dima, bu nə deməkdir? Onlar nə danışırlar? Sıçanların mənim haqqımda nə düşündükləri məni maraqlandırmır. Qızlar, bu məktəbdə rəisin kim olduğunu unutmusunuz? Qulaq asın, boşlar. Bizi idarə eləyə bilməzsiniz. Hə, eləyə bilməzsiniz. Qızlar, Diana və Eva'nın bu məktəbin rəisi olduqlarını hələ də başa düşmədiniz. Artyom! Çanta! Qoysa, qaçaq! Eva! Zibin, Marusya, qrupumuz qırılır. Artyom bu Eva'nı sevir. Artyom, qapını aç. Qapını aç, Artyom. Artyom, qapını aç. Artyom, qapını aç. Çantamı geri ver. Qapını açmayacağım. Çantanı yalnız Eva'ya vereceğim. Ne dedi? Dedi çantanı pencereden atacak. Dima, sana ne olup? Dedi tekçe Eva'ya verecek. Uşaqlar, gözləyin. Xərç eləyəcəm, qapını açsın. Artyom, qapını aç. İçəri girim, çantamı götürüm. Açıram, amma tək sən gəlməlisən. Yaxşı, Artyom, tək girəcəm. Hamınız burada qalın. Artyom, başa düşmürsən ki, burada rəis kimdir? Niyə götürmürsən çantamı? Eva, səndən xoşum gəlir. Necə deyəcəyimi bilmirdim. Zarafatdır bu. Yox, zarafat eləmirəm, ciddi deyirəm. Çantanı götür. Qulaqas, Artyom, o qədər də pis deyilsən. Həqiqətən, cütlü olacaq. Gözlə, Dima Diana ilə görüşür, 9 A'dan olan uşaqlar təslim olublar. Yaxşı, Artyom, cütlü olacaq. Ciddisən. Əlbəttə. Hamı qulaq assın, Eva və mən cütlüyük.
İnana bilmirəm. Süper, Diana ilə mən Eva ilə Artyom görüşür. Qulaq as, bu yaxşı fikirdir. Məktəbdəki ən sevimli cütlüklər biz olacağıq. Mən də belə düşünürəm. Eşitin Koşa, get və məktəbdəki hər kəsə Eva ilə birlikdə olduğumu de. De ki, Dima ilə Diana da birlikdədir. Hı-hı. Məni ancaq ora bura göndərirlər. Koysiyo, ne boş verir? Tüm Eva'nın çantasını verdi, şarj çantasını pəncərədən ata və Eva onun arxasınca qaça və geri qayıtmıyor. Qulaq as, pəncərədən atmayıb. İndi məktəbdə iki gözəl cütlüyümüz var. İki gözəl cütlüyü? Hansı cütlüyülər? Ola bilməz. Koysiyo, ne danışırsın? Məni hamı diqqətlə dinləsin. İndi hamıya bildirirəm ki, biz Dima ilə bir yerdəyik. Hə, birlikdəyik. Mən də Eva ilə. Aydındı. Aha, qrupumuz dağıldı. Rusiya, görürəm. Zibik, Diana'nı çağırmalıyıq. Hə, quruşa, bunun üçün hər şey eləməliyim. Qızlar, sizinləyəm. Qızlar, mən də. Gedək. Uşaqlar, xahiş edirəm, Diana'nı məktəbə qaytarmağımıza kömək edin. Videonu bəyənin və kanala abunə olun. Diana'nı bu məktəbə qaytarmaq üçün əlimizdən gəlin eləyəcəyik. Hə! Hə, bir beşliyi vurun. Hə, xoşbəxtsiz Onge, artıq bu məktəbə... Hə, xoşbəxtsiz Onge, artıq bu məktəbə... Sakit olun qızlar, Lady Diana... Oy... Koysiyo, ne boş verin? Artyom, Eva'ya çantanı.